بسم الله الرحمن الرحيم. شهر رمضان الذي أنزل فيه القرآن هدى للناس وبينات من الهدى والفرقان. Rəhimli və rəhman olan Allahın adıyla, insanlara doğru yol göstərən, bu yolu açıq dəlilləri ilə aydınlaşdıran və haqqı batildən ayıran Qur'an Ramazan ayında nazil edilmişdir. Əl-Bəqərə 185. Bu ayənin özü qarşıdan gələn ayın hansı ay olduğunu dərk etmək üçün kifayətdir. Bir ayədə Allah bu ayın əzəmətini belə açıqlayır. Bu elə bir aydır ki, bu ayda Qur'an nazil olmuşdur. Bu hansı Qur'andır? İnsanlara doğru yol göstərən, bu yolu açıq dəlilləri ilə aydınlaşdıran və haqqı batildən ayıran Qur'an. Gördüyünüz kimi, bir ayədə kitabın iki adı vardır. Bunlardan biri Qur'an, digəri isə Furqandır. Həm Qur'an, həm də Furqan sözlərinin geniş təfsilatı, ətraflı şərhi vardır. Qur'an nə deməkdir? Bəs Furqan hansı mənanı ifadə edir? Ömür ötüb keçdi, lakin biz hələ də bu dinin həqiqətlərini dərk edə bilmədik. Əvvəla qeyd etməliyəm ki, zaman qrammatik nöqteyi nəzərdən zərfdir. Zaman və bu zaman kəsiyində baş verən hadisələr nəzərə alınmalıdır. Ramazan ayında zaman anlayışı müstəsna xarakterə malikdir. Allahın Rəsulu Şaban ayının sonuncu cümə günü xütbə oxuyaraq belə buyurdu. Allahın bərəkət, rəhmət və məqfirət, bağışlanma ilə dolu olan ayı sizə yaxınlaşmışdır. Burada həmin ay Allahın ayı adı ilə xatırlanmışdır. Bu elə bir aydır ki, onu təyin edən söz Allahdır. Yəni ondan əvvəl Allah sözü gəlir. Bu ayın əzəmətini dərk etmək adi bəşər övladının düşüncəsi fövqündədir. Ən mühüm məsələ isə ondan ibarətdir ki, Peyğəmbərin qeyd etdiyi bu əzəmət və cəlal ayının günləri ən fəzilətli günlər, gecələri ən əfsəl gecələr, saatları ən üstün saatlardır. Ramazan ayının yuxarıda sadaladığımız bu əzəməti bir məsələ, bir məqamla əlaqədardır. Bu məqam ibarətdir. Bismillahirrahmanirrahim. Həqiqətən biz onu, Qur'anı, Qədir gecəsi, lövh-i məhfuzda dünya səmasına nazil etdik. Ya Peyğəmbər, sən nə bilirsən, hardan bilirsən ki, Qədir gecəsi nədir? Qədir gecəsi səmab cəhətdən 1000 aydan daha xeyirlidir. O Ramazan ayının 19-una, 21-inə, 23-ünə, 25-inə, bir rəvayətə görə isə 27-sinə
təsadüfüdür. O gecə mələklər və ruh, Cəbrail Rəbbinin izni ilə həmin gündən gələn ilin qədr gecəsinə dək dünyada baş verəcək hər bir işdən dolayı Allah dərgahından əmrlər alaraq yerə inərlər. O gecə dan yeri sökülənə kimi büsbütün salamatlıqdır. Əmin amanlıqdır. Qədir gecəsi heç bir bəla nazil olmaz. O bütünlüklə xeyir-bərəkətdən ibarətdir. O gecə mələklər yer üzündə gəzib Allahın müxlis bəndələrinə salam verərlər. Buna görə də Qədir gecəsi səhərə qədər oyaq qalıb ibadət etmək lazımdır. Bütün bu əzəmət onunla əlaqədardır ki, bu ayda xüsusi bir gecə vardır. Bu gecə təqdir, qiymətləndirmə, Qədir gecəsidir. Bu gecədə bütün əməllər, ömür və istəklər təqdim olunur. Bütün qiymətləndirmələr əmr sahibinə nazil edilir. Bütün o səhifələr, əməl dəftəri zaman sahibinin imzası ilə zinətləndirilir. Bu ayın əzəməti o gecədə, o gecənin əzəməti isə Qur'anın həmin gecə nazil olmasındadır. Bu məclisdən maksimum dərəcədə yararlanmalısınız. Dediyim bu sözlərə diqqətlə qulaq asın. Bütün mövzunun əsas mahiyyəti bu bir neçə kəlmədədir. Əvvəla, Qur'anı tanımaq lazımdır. Qur'an nədir? O Allahın təcəllası, təzahürüdür. Elə buna görə də ağıl bu kitaba mat qalmışdır. Bu kitab ilahi kibriyanın, yəni ilahi əzəmət və böyüklüyün əhatə olunduğu kitabdır. Onun hər bir ayəsi bir xəzinədir. Hər bir xəzinənin 7 daxili mənası, hər bir mənanın öz məlumatı, çatdıracağı xəbərləri vardır. Onun ifadələri avamlar, adi cəmaat, işarələri alimlər, incəlikləri övliyalar, həqiqətləri isə peyğəmbərlər üçündür. Bu həyatın, ömrün qiymətini bilin. Bugündən etibarən bütün bu mətləblərə, dediyim, toxunduğum məsələlərə əməl edin. Danışmaq istədiyim hədis elə bir hədisdir ki, onu iki fundamental şəxs, mühəndislərin şeyxi Küleyni özünün Kafi əsərində, mühəndislərin başçısı Şeyx Səduqi isə onu Səvabül Əməl əsərində qeyd edir. Bu rəvayətdə elə bir şəxsdən nəql edilir ki, o Allahın danışan dilidir. Hədisin xülasəsini deyirəm. Əgər bir şəxs cavanlığından Qur'an oxuyarsa, Qur'an onun ətinə, qanına qarışarsa, yəni ilahi dəyərlər onun canına hoparsa, bu şəxs dünyadan getdiyidən sonra məhşər günü Allahın ən nəcib, ən hörmətli insanları ilə birlikdə olar. Yəni, o Rəhmanın dostu İbrahimlə, İmran oğlu Musa ilə, Məryəmin oğlu İsa ilə. Əgər qadındırsa, ruhu Quranla cülğalaşmışdırsa, İmranın qızı Məryəmlə, Peyğəmbərin qızı
Siddiqə-i Kübra ilə, yəni ən böyük doğru danışanla birlikdə olacaqdır. İndiyə dək qəflətdə idinizsə, bunu bilmirdinizsə, bundan sonra fürsəti əldən verməyin. Hansı yaşda olmağınıza baxmayaraq, indi deyiləcək məsələlərə əməl etməyə başlayın. Məsələ o qədər mühümdür ki, Allahın Rəsulu, diqqətlə qulaq asın. Allahın Rəsulu buyurur, kim Ramazan ayında bir ayə Quran oxusa, bir Quranı xətm etmək, bitirmək savabını qazanar. Bu nə deməkdir? Yəni, bu ayda təkcə Yasin və ya Əlif, Lam, Mim sözünü desən, əməl dəftərinə bir Quranı xət etmək savabı yazılar. Bəs Quranı bir dəfə xətm etmək, onun savabı nə deməkdir? Ağıl bunu dərk etməkdə acizdir. Bir dəfə Quranı xətm etmək, iki şeyi əhatə edir. Bunlardan biri insana bəraət, yəni cəhənnəm atəşindən azad olmaq haqqı qazandırır. Digəri isə duaları müstəcəb, yəni Allah tərəfindən məqbul edir. Ramazan ayı bu şəkildə dəyişiklik yaradır. Nəticə bundan ibarətdir ki, insan Ramazanda bir dəfə Quran xətm etməklə onu 6236 dəfə xətm etmiş olur. Bu ayda Quranı bir dəfə bitirmək belə bir savaba malikdir. Lakin elə etmək lazımdır ki, bu proqram unudulmasın, ardıcıl xarakter daşısın. Çünki bu tövsiyə məzhəbin rəisinin, Əmirəl-Möminin dilindən Məhəmməd Hənəfiyyəyə etdiyi tövsiyəsidir. Buyurur ki, Quran Allahın əhd-i peymanıdır. Elə edin ki, Allahın əhd-i peymanını hər gün xatırlayıb oxuyasız. Heç olmasa 50 ayə. Çox oxumaq imkanın varsa, daha yaxşı. Qurandan sizə müyəssər olanı oxuyun. Əl-Müzzəmmil 20. Bu zaman Quran insana hansı şəkildə təsir göstərir? Sözsüz ki, buna əməl etdikdə, bugündən etibarən kişi və ya qadın olmağınızdan asılı olmayaraq, ayda bir dəfə Quranı xətm etməyi qarşınıza məqsəd qoyun. Bunun insana təsiri nədir? Təsiri budur ki, qiyamət günü Allah bu insanın əyninə iki xüsusi cənnət libası geyindirib, başına kəramət tacı qoyar. Kiçik əmrləri sol, böyük əmrləri, işləri sağ əlinə verər, sağ əlinə həvalə edər. Daha sonra ona, cənnətə daxil ol, bir ayə oxu, bir pillə yüksəl deyərlər. Bu, o deməkdir ki, cənnətin bütün pillələri Quranın ayələrinin sayına əsasən tərtib edilmişdir. Buna əməl etsən, cənnətin sonuncu pilləsinə çatmamaq mümkün deyil. Başqa bir əsas məsələni qeyd etmək istəyirəm. Fəqahət, yəni fəqih olmaq, dini incəliklərin, həqiqətlərin başa düşülməsi, dərk edilməsi deməkdir. Bu həqiqətlər hədislərdə geniş şəkildə öz əksini tapmışdır. Onların ümumi mənası bundan ibarətdir ki, Quran belə oxunduqda, yəni indi deyəcəyim şəkildə oxunduqda, bu Quran başqa bir şeyə, ağılın mat qaldığı bir şeyə çevrilir. Yəni, onun başqa bir məziyyəti təzahür edir.
O məziyyət nədən ibarətdir? O bundan ibarətdir ki, hər ay Quran xətm etməyə başladığınız gündən etibarən niyyət edəsiz ki, bu Quranı yalnız İmam Zaman, zəmanənin imamı üçün xətm edirəm. Belə edəcəyiniz təqdirdə bilirsiniz onun sizə təsiri necə olacaq? Təsiri bu olacaq ki, Şeyx Mufid, Küleyni, Seyyid İbni Tavuz kimi tanınmış mühəddislərin nəql etdiyi kimi, Qur'anı İmam-ı Zaman üçün xətm edən şəxsin mükafatı budur ki, həmin şəxs İmam-ı Zamandan qiyamət günü ayrı düşməz. Ancaq bu nemətlərin qədrini bilən varmı? Ancaq bu nemətlərin qədrini bilən varmı? Ömür keçdi, lakin indiyə dək bunları dərk edə bilmədik. Heç olmasa bundan sonra başa düşək. Qur'anı onun üçün xətm etməyə başlayın. Bilirsiniz, bunun sizə göstərdiyi təsiri nə vaxt başa düşəcəksiniz? Təsirini o zaman başa düşəcəksiniz ki, bir il hər ay İmam Zaman üçün Qur'an xətm etdikdən sonra Qədr gecəsi əməl dəftərin onun qarşısına qoyulduğu zaman o sənin bir il onun üçün Qur'an xətm etdiyini gördüydə 124 min peyğəmbərin malik olduğu vəzifələri, məziyyətləri özündə birləşdirən o vücud, məxluqat aləminin Süleymanı, bu işi həyata keçirən sən cavan üçün nə edər? Bax, bunları biz bitirmişik. Bir ömür keçib, lakin biz hələ bu gövhərləri, incə məqamları başa düşməmişik. Bu toxunmaq istədiyimiz birinci məsələ. Qur'an oxumaq. Qur'an oxumaq yalnız imkan aləminin, yəni məxluqat aləminin ən uca zirvəsində olan və haqqında onun iltifatı ilə təbiət aləminin bərəkətlə dolduğu, vücudu ilə yer və göyün bərqərar edildiyi söylənilən şəxs üçün Qur'an xətm etmək. Demək istədiyim ikinci məsələ bundan ibarətdir ki, siz Ramazan ayında hansı hadisənin baş verdiyini bilməlisiniz. Əgər başa düşmək istəsəz, deyəcəyim bu sözlər kifayətdir. Peyğəmbər Ramazan ayı haqqında o möhtəşəm xütbəni oxuyarkən birdən bir nəfər ayağa qalxdı. O kim idi? O sözün vəsfində aciz qaldığı bir şəxsdir. O kim idi? Nə etdi? Və hansı məqama ucaldı? Ayağa qalxaraq Peyğəmbər qarşısında danışan şəxs kim idi? Bu şəxs Əmirəl-Möminin idi. O, ayağa qalxaraq dedi, Ey Allahın Rəsulu, Ramazan ayında ən əfzəl, fəzilətli və üstün əməl hansıdır? Peyğəmbər cavab verdi. Diqqətlə qulaq asın. Peyğəmbər hansı cavabı verdi? Xatəmül-Ənbiya, Peyğəmbərlərin sonuncusu, varlıq aləminin ən uca məqamı, ən yüksək nöqtəsidir. Xatəmül-Ənbiya, Peyğəmbərlərin sonuncusu, varlıq aləminin ən uca məqamı, ən yüksək nöqtəsidir. Yəni, bütün dünya kamala, mükəmməl əxlaqi dəyərlər sisteminin ən son nöqtəsinə çatsa, bu mərtəbə nübüvvət, peyğəmbərlik mərtəbəsidir. Nübüvvət mərhələsi kamala çatdıqdan sonra risalət mərhələsinə. Risalət mərhələsi kamala çatdıqdan sonra kitab sahibi mərhələsinə yetişir. Qeyd etməliyəm ki,
Hər peyğəmbər kitab sahibi olmayıb. Kitab sahibi kamala çatdıqdan sonra isə ulul əzmə çevrilir. Ən böyük 5 peyğəmbərin titulu. Daha sonra bir qədər də ucalaraq xatəmə çevrilir. Məhəmməd aranızdakı kişilərdən heç birinin atası deyildir. Lakin o, Allahın rəsulu, elçisi və peyğəmbərlərin sonuncusudur. Əl-Əhzab 40. Bu, Allahın sözüdür. Xatəm elə bir şəxsdir ki, Allah onunla danışanda sənin canına and olsun, deyir. Əl-Hicr 72. Allah onu meyraca apararkən bu yolda özünü təsbih, təqdis etmişdir. Bəzi ayələrimizi qüdrətimizə dəlalət edən qəribəlikləri və əcaiblikləri göstərmək üçün bəndəsini, Peyğəmbər əleyhissalamı bir gecə Məkkədəki Məscidül Həramdan ətrafını mübarək etdiyimiz, bərəkət verdiyimiz Məscidül Əqsaya, Beytül Müqəddəsə aparan Allah pak və müqəddəsdir. Əl-İsra 1. Əmir əl-Möminin belə bir şəxsin qarşısında ayağa qalxaraq, ey Allahın Rəsulu, bu ayda hansı əməl digərlərindən daha fəzilətli, daha üstündür, deyə soruşdu. Peyğəmbər cavab verdi. Allahın haram buyurduqlarından qorxmaq, onlardan çəkinmək əməllərin ən üstünü budur. Qarın haram tikədən, göz yad olana, harama baxmaqdan vərə etməli, çəkinməlidir. Ən fəzilətli əməl vərədir. Peyğəmbər bunu dedikdən sonra ağladı. Xatəm ağlayarsa, deməli 124 min peyğəmbər nalə çəkir. Onun göz yaşı axdıqda Cəbrailı, Mikail və İsrafili titrəmə tutur. Peyğəmbərin ürəyi sınırsa və o ağlamağa başlayırsa, Allahın ərşi, lövhə və qələm, lövh-i məhfuz titrəməyə başlayır. Peyğəmbərin ağladığını görən Əli dedi, Ya Rəsulallah, nə üçün ağlayırsan? Peyğəmbər cavab verdi, Ya Əli, göz yaşım sənin bu ayda başından zərbə alacağın zamandan ötürüdür. Bu ay belə bir şəxsin ayıdır. Ağıl, düşüncə sahibi lazımdır ki, bunu fikirləşsin. Hələ baş verməmiş bir hadisədən ötürü peyğəmbərlərin xatəmi, vücud, məxluqat aləminin qütbü və xilqətin tacı onun zərbətlənmiş, zərbə almış başına görə ağlayırsa, və sonda Ramazanın 21-ci günü bizim vəzifəmiz nədir? Əfsuslar olsun ki, ömür keçdi və bizim bu işdə çox saylı təqsirimiz var. İnsanlar bəzən oruc olduqları üçün üzürlü hesab edilmələrini istəyirlər. Orucluq zamanı əza saxlayan qruplar necə təşkil edilir? Oruc ola-ola bu mümkündürmü? Nemətin qədrini bilin. Oruc ağızla bayra çıxaraq, əza saxlayan qruplara qoşularaq, onun zərbə almış başından ötürü əza saxlasan, ölüm ayağında peyğəmbərin başını dizi üzərinə alacaq. Bax, bu nemətləri əldən vermiş. Daha sonra peyğəmbər, ey Əli, səni öldürən məni öldürmüşdür. Səni öldürən məni öldürmüşdür, ya Əli. Sən mənim ruhum, canımsan. Sənin kökün mənim kökümdəndir, dedi. Bütün bunlar nə deməkdir? O deməkdir ki, Ramazanın 21-i Xatəmin özü üçün əzadarlıq günüdür. Əza saxlamaq üçün toplaşan insanlar, sanki peyğəmbərlərin xatəminin şəhadəti üçün əza saxlamaqdan ötürü bir araya gəlmişdir. Bunun mənası budur. Həmçinin bu münasibətlə keçirilən məclislər
şəxsən Peyğəmbər üçün keçirilən məclislərdir. Bəşəriyyət bunu başa düşsə, Əliyə əza saxlayan təkcə şiyələr yox, bütün insanlıq bu mənanı anlaya bilsə, harada insan varsa, harada bəşər övladı varsa, Ramazanın 21-i Əli üçün qara libas, matəm libası giyər. Əmir Əl-Möminin belə bir şəxsiyyətdir. Bir kəlmə deyirəm və bu kəlmə kifayətdir. Malik Əşdərə məktub yazarkən, buna dünya qulaq asıb anlamalıdır, buyurur. Ey Malik, insanlarla rəftarında diqqətlə qulaq asın. Başa düşüb dərk edin, buyurur. Ey Malik, sənin rəiyyətin, sənin tabiçiliyində olanlar iki qrupa bölünür. Onlar ya sənin din qardaşındır, ya da öz yaranışına görə sənə bənziyən bir oxşarındır. Müsəlmanlarla yanaşı, baxın bir görün, o kafirlərlə necə rəftar edir. Buyurur, Malik, ürəyində hamıya qarşı rəhmət, məhəbbət və lütfə malik ol. Hətta kafir olsalar belə, budur əlinin hakimiyyəti. O ağılın heyran olduğu 5 şeyə toxunur, buyurur, rəhmət. Məhəbbət, lütf, əf, sükutla ötürmək, nə isə sükutla ötürmək. Hamıya qarşı, istər müsəlman olsun, istərsə də xristiyan. Məbadə, sənin məmləkətində hər hansı bir kafirə qarşı kiçik bir haqsızlıq zülm edilsin. Bu sözü deyən adam üçün bütün dünya əza saxlamalıdır. Bu sözün, Əliyinin sözünün sirrlərini Şeyx Ənsari kimi böyük şəxsiyyətlər, alimlər başa düşməlidir. Buyurur ki, hamı ilə yaxşı qulaq asın. Əliyinin bayrağının yüksəldiyi bütün məmləkətlərdə, həmin məmləkətlərin bütün əhalisi ilə, hətta kafirlərlə ünsiyyət elə olmalıdır ki, ey Malik, rəiyyətin zəlaləti, xəstəlikləri var, ey Malik. Rəiyyətin titrəyişi, yolundan sapması var. İstər səhvən, istər də qəsdən olsun. Onlar səhv etsələr, onlarla elə rəftar et ki, Allahın səninlə o şəkildə rəftar etməsini istəyirsən. İndi belə bir şəxs üçün bütün dünya əza saxlamalıdır ya yox? Əli İbn Əbu Talibi kim tanıya bildi ki? Bayrağı altında kafirlərlə bu şəkildə rəftar edən şəxsin müsəlmanlarla münasibəti necə olar? Ən mühüm məsələ isə indi danışacağım məsələdir. Ağıl bu məsələyə mat qalır. Roma və Sasani imperiyası ona görə dağıldı. Hamı onun qüdrəti qarşısında aciz idi. Bunları fikirləşin. Məmləkətin alimləri fikirləşsinlər və nə baş verdiyini anlasınlar. O elə bir şəxs idi ki, bugünkü İran onun bir əyaləti idi. Roma, İran imperiyaları onun ayaqları altında idi. Birdən bir yahudi irəli çıxaraq dedi, ya Əli, oradakı zireh döyüş libası mənimkidir. O mənim zirehimdir. Mən əl çəkən deyiləm. Qazinin yanına gəlməlisən. Bunları fikirləşin. Belə bir şəxs idi Əli. O elə bir şəxsdir ki, 124 bin peyğəmbər onun bayrağı altındadır. Adəm və ondan sonrakılar bayrağım altındadır. Və bu bayraq Əliyinin əlindədir. Dünyanın hakimiyyəti əlində olan şəxs bir yahudi ilə gəldi qazinin yanına. Qazi gördü ki, zireh yahudinin əlindədir.
və Zirehin Yahudinin mülkü olması haqda hökm çıxardı. Fikirləşin, qazi onun əleyhinə, Yahudinin xeyrinə hökm çıxardı. Əmir əl-Möminin Zirehi Yahudiyə təhvil verdi. Bunu görən Yahudi Əlinin ayaqlarına düşdü və dedi, Ya Əli, ya Əli, Zireh sənin özünündür. Mən bütün bunları bu dinin, Musanın dediyi həmin din olduğunu anlamaq üçün etdim. Haqsız ola ola bu iddianı irəli sürdüm. Sən mənim kimi bir şəxsə görə məhkəmiyə gəldin və qazinin hökmünü qəbul etdin. Bütün məqsədim, Musanın xəbər verdiyi Xatəmin canişini olduğunu anlamaq üçün idi. Əşhədü ənnə ilahə illəllah və əşhədü ənnə Muhammədin Rəsulullah onun ayaqlarına düşdü və müsəlman oldu. O Həzrət Zirehi və Zirehlə yanaşı ona 700 dirhəm verdi. Həmin Yahudi Siffeyn müharibəsində Əli ilə çiyin-çiyinə döyüşərək şəhid oldu. Əli, Əli ibn Əbu Talib bu şəxsdir. Bu onun hökuməti, bu onun əməlidir. Harda görülüb ki, ulduzlar altındakı bütün iqlimləri, arpa qabığını qarışqanın ağzından almaq üçün bir şəxsə versinlər. Lakin o, bu qüdrətinə göz yumub, qabığı qarışqadan almasın. Belə bir şəxsiyyət üçün bütün bəşəriyyət əza saxlamalıdır. O kim idi? O nə etdi? Bu necə bir həyat idi? Allahın evində dünyaya gəldiyi gündən etibarən Beytullah onun doğulduğu yer oldu. Beytullah onun şəhid olduğu məkana çevrildi. Tarixdə ikinci belə bir uca, yüksək mənəvi məqam tapılmayıb. Allahın evində dünyaya gəlmək, Allahın evində şəhidliyi şərbətini içmək. Ağıl buna mat qalır. Namaza gəldiyi səhərin axşamı qızının qonağı idi. Məğrib və məşriqin hakimiyyəti tabiçiliyində olan ata üçün qızın hazırladığı süfrə, arpa çörəyi, süd və duzdan ibarət idi. Süfrəyə oturandan sonra dedi ki, qızım, nə vaxt görmüsən ki, atan bir süfrədə iki şey yesin. Fatimə-i Zəhra gəldi ki, duzu götürsün, atası süd çörək yesin. Dedi ki, duzu qoy, südü götür. Arpa çörəyi və duzla iftar etdi. Nə üçün? Ona görə ki, məbadə Hicaz və Yəmamə ellərində elə bir adam olsun ki, onun süfrəsi əleyinin süfrəsindən kasad olsun. Bu elə bir şəxsdir ki, qılınc onun başına dəyəndə Cəbrail, Allah and olsun ki, hidayətin əsasları dağıldı. Allah and olsun ki, Allahın möhkəm ipi qırıldı, dedi. Həmçi kəsiz ki, vəxti şəmşir bon fərxor, Cəbrəil beyn zəmin o azəman qov təhəddəmət və Allah, ərkan ol huda, enfəsəmət və Allah, əl-ərvət ul-vətqa. اللهم كل وليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك طوعا وتمتعه فيها طويلا.